Avtomobili yüksək sürətlə idarə etdi və körpü üzərində ötmə əməliyyatı etmək istədi. Ardınca 12 metr hündürlükdən çaya düşdü. Sonluq isə faciəvi oldu. Hadisə bugün Mingəçevir şəhərində baş verib. Təfərrüatlar indi təqdim edəcəyimiz video materialda. Fevralın 25-i saat 14:35 radələrində Mingəçevir şəhərində Kürt çayının üzərindən keçən və sağ sahil yaşayış massivini birləşdirən körpüdə avtomobilin suya düşməsi ilə nəticələnən ağır qəza baş verib. Belə ki, 02BX545 dövlət nömrə nişanlı VAZ-2107 markalı minik maşını yüksək sürətlə hərəkət edərək körpünün kənarındakı metal məhəcərə çırpılıb və dəmir barmaqlıqları sındıraraq 12 metr hündürlükdən çaya düşüb. Bu zaman avtomobildə olan 4 nəfərdən 3-ü, sürücü Məmmədov Rahim Yusif oğlu, Məmmədova Aynürə Arif qızı, 1987-ci il təvəllüdlü Rahib Məmmədov ətrafındakı insanların köməkliyi ilə xilas edilib. Avtomobildə olan Rahib Məmmədovun həyat yoldaşı, 1986-cı il təvəllüdlü Məmmədova Elnaz Bakir qızı isə dünyasını dəyişib. Fövqəladə Hallar Nazirliyinin dövlət sularda xilas etmə xidmətinin əməkdaşları qadının meydini və avtomobili sudan çıxarıb. Qəzanın baş vermə səbəblərinə gəldikdə isə... Göründüyü kimi, deməli, Kürsayın üzərindən keçən körpüdən sürücü hələ ki məlum olmayan şəxs, yəni idarə etmə qaydalarını pozaraq, yəni avtomaşın yoldan çıxaraq Kürün körpüsündən suya düşmüşdür. Hal-hazırda deməli bir nəfər vəfat etmişdir, 3 nəfər isə Fövqəladə Hallar Nazirinin əməkdaşlarının köməkliyi ilə xilas edilərək evlərinə ambulator müalicə alınması üçün evlərinə göndərilmişdir. Qeyd edək ki, qəza zamanı xəsarət alanlar Mingəçevir Mərkəzi Şəhər Xəstəxanasına yerləşdiriliblər. Faktla bağlı Mingəçevir Şəhər Polis Şöbəsində araşdırma başlanıb, hadisənin baş vermə səbəbləri müəyyənləşdirilir. İnqilab Şirinbəyli, Ramin Ələsgərov, Elmir Həsanov, LTV Mingəçevir.